Salam əziz izləyicilərimiz, hər birini salamlayırıq. Bizdə 22, 24, 26, 27, 30, 31 mart tarixləri təsəvvür var. Bizdə olan servislərin qiyməti 70 qəpik, Ataq cücələrinin qiyməti 1 manat 30 qəpik, Ataq çoxhorozları Pleymutun cücələrinin qiyməti 1 manat 50 qəpik, Avstrop cücələrinin qiyməti 1 manat 50 qəpik, Amroks cücələrinin qiyməti 2 manat, Təmiz qan Türkiyə xəttilə gətirilmiş Lohman Brown cücələrinin qiyməti 1 manat 30 qəpik, baxın zəhmət olmasa. Kənd cücələrinin qiyməti 55 qəpik, Qırmızı broiler cücələrinin, Qırmızı kuban cücələrinin qiyməti 1 manat 20 qəpik, Ağ broiler cücələri, Rot 38 kimi tanımız Ağ broiler cücələrinin qiyməti, Yerli cücələrinin qiyməti 75 qəpik, Türk cücələrinin qiyməti isə 80 qəpik arasında dəyişir.